Salam, hər vaxtı xeyir, gözəl YouTube izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimisinin qarşınızdayam. Mən çıxışıma davam etməmişdən əvvəl, mən sizlərə bir əsgər qardaşın bir video çəkilişi var, onu göstərəcəm və sonra çıxışıma davam edəcəm. Buyurun, izləyin. Ciyarımız dağılır. Bize deyirlər ki, Allah sizin köməyiniz olsun. Ürəyi istəyən qədər sizə çay göndərir. Siqeyt adı çəkmir. Çəkmir, çəkmir. Və bu da çay. Hala, xardı, ölə, ölə. Hə ki, üzümü tuturan müdafiə nazirinə, beqeyrətlər, şərəfsizlər, bu qardaşlarımız bugünkü gün bizim hal-hazırda döyüş bölgələrində postlardadır. Bu nətər olaraq biz 41-45-də yaşayırıq. Zavarka çayın qarasını kağıza doldururlar, onu çəkirlər. Hə, Zakir Həsənov. Kim ki belə danışır, o dəqiqə onu əsgəri həbs elətdirirsən, o dəqiqə onun evinə adam göndərirsən. Niyə belə olmalıdır? Fikir verəydiniz, əzləyicilər. Mən onu bir də göstərəcəm. Qardaşlar o qədər çay çəkiblər ki, əlləri qapqaradır. Bir də ona fikir verir, xahiş edirəm. Ha, qardaş, əsgər çayı, mükağız, çay yaxın, doldurur. Barmaqlara baxın. Aşağıda deyir ki, post yox, bizə siqaret göndərir. Çay çəkməkdən ciyarımız dağılır. Bizə deyirlər ki, Allah sizin köməyiniz olsun. Ürəyi istəyən qədər sizə çay göndərir. Siqaret adı çəkməkdən. Mən üzümü tuturam bir daha. Bu nazirlərə, villaları ucalan, 5 mərtəbə boyda ucalan nazirlərə. Kəmaləddin Heydarov, çay səhv eləmirəmizə fabriki, sənin monopoliya səndədir. Çay yox, üz istəyəm, sigaret. Sənin pulun yoxdur, göndərəsən. Obyektlərin sayını bilmirsən. Bir misal çəkeyim, günlərin bir günü Bakıda gedirsən, bir maşınla gedəndə xoşlu bir obyekt gəlir, girirsən içəri. Mən olanı deyirəm də, yeməkxanadır nədir, yalan deyərəm. Ya çayçı deyə yeməkxanadır, girib oturursa, əsabələrə deyirsən ki, mən buranı alıram. Menzir gəlir ki, bura satılmır. Deyir, necə satılmır? Mən buranı yerli dibli alıram. Deyir, valla, bura satılmır. Axıra ona yaxınlaşanda deyir, bilmirsən bu kimdə almaq istəyir. Deyir, bura Kəmaləddin Heydarovun obyektidir. O qədər sənin obyektin var ki, sayını bilmirsən, birini sat. Nəriyə? Cəhbə bölgəsinə 5 refrijator sigaretdən sən kasıb olmayacaqsan. Mən ki, səni gözaltar, özü də şeydir adamsan. Mən səni pisliyə bilmərəm, pul verən əlim var. Show biznes hansı qapıva gəlib, hamısı pul vermişsən. Mən dalan döyləm, mən də olmuşam qapında. Yalan demərəm, şəxsən mənə. Ağzından çıxıb ki, nə ürəyin istəyir verim sənə, demişəm sağ ol. Mən yanında da bir deputat olub, Allah şahididir. Fövqəladə hallarda 10-cu ya 11-ci mərtəbədə dal otağda oturduq, çay içdik. Dedim, nə ürəyin istəyir verim? Dedim, yox, mənim problemim o şərəfsiz Əli Həsənovdandır. Bu söhbəti qoyduq qıraqa. Ziyan Məmmədov, oğlun ana Trumpdan ağız-ağızı öpüşürdü. Sənin pulun yoxdur, bir 5 maşın sigaret göndərəsən. Yoxsa Ali Məhkəmənin sədri, Ramiz Rızayı, sənin pulun yoxdur. Məhkəmələr. Ağı qara eləyirlər, qaranı ağı eləyirlər. Pulsuz da yaxın durmaq olmur. Orada haqq ədalət yoxdur. Yoxsa qoca mazeldi. Şərəfsiz oğraş beqeyrət. Ramiz Mehdiyev. Sən babşı kasıbsan, acından ölürsən. Sənin pulun yoxdur. Yoxsa Nalaq Fazil Məmmədov. Arvad hesabına kişi olan kişi. Sənin bəlkə pulun yoxdur. Hamı bilir ki, Şəmkiri necə eləmsən də? Şəmkir ikinci Los Angeles-dir. Səndə pul yoxdur. Şərəfsizlər. Həmin o çayı sigaret yerinə çəkin balaların hesabına. Biz 27 il ermənilərdən torpaqlarımızı geri aldıq. Halbuki biz dünyanın hər bir yerinə gəzəndə erməni elə davolini gəzirdi. İndi amma erməni mışa dönüb. Xeyr olar çay çəkməlilər. Hə, Zakir Həsənov. Bəli.
Sən deyərsən ki, mən müharibə ilə məşğul olum, yoxsa soldatların yeməyi ilə. Sənin bu tıl deyilən şey var. Üzr istəyirəm. Bu tıl deyilən şey var. Ora bir kimisə qoymuşsan da hansı bir general mayordur, general leytenantdır, general polkovnikdir. Nə poxa dərmandı onlar. Niyə görə bizim qardaşlarımız, balalarımız qara çay çəkib deməlilər ki, ciyərlərimiz üzə deşilir. Bəs bu boyda hərbiyə pul ayrılır. Bu hara gedir? Bildiyi də Nəcməddin Sadıqovdan qorxurduz, Rusun əmsi oğlundan, qardaşı erməni qulluq eləyəndən. Yaxşı, indi o da yoxdur. Deyək ki, bugünkü gün o yoxdur da, Nəcməddin ortada yoxdur, Zakirə xanım. Bunu kimə desin bu balalar dərdini? Bu analar, bu oğlanlarını doğub böyüdüb boya başa çatdırıblar ki, çay çəksinlər. Torpağımızı, bəli, borcumuz da hamımızın borcudur bizim bu torpağı qeyb qoruma. Daha çayla yox da. Dayı otun üstünə, oyunki mən videomda çıxış elədim, otun üstünə bunları otuşturub qabaqlarını tarelkada yeməyə verir. Bir kronka yoxdur o stolun, otun üstündən sərsinlər ki, çörəyi batmasın. Hə, Zakirə Səhəd, yenə Maksud Mahmudov səhv danışır. Yenə Maksud Mahmudov təxribat aparır, təzə bir maddə qaldırın. Qeyrətiniz namussuz olsun. Sizin balalarınız hərbidə olsaydı, çayı, siqaret, tütün yerinə çəksəydilər, necə baxardınız? Necə danışardınız? Onlar kasıb balalar diye ona göre olarak o əziyyəti verirsiniz. Onların sayesinde bugünkü gün bu torpaqlarımızı aldıq. Onların sayesinde hamımız evimizdəsiz. Hamımız balalarımız yanımızdadır. Ama həmin balalar soyuq səngərdədir. Ölün yerə girin. Şərəfsiz uşaq, şərəfsiz. Sağ olun əzizlər.